Bahalı mobil nömrə almaq istəyərkən diqqətli olun. Əks halda ağlınızdan belə keçməyən dələduzluğun qurbanına çevrilə bilərsiniz. Təəssüf ki, artıq belə dələduzun tələsinə düşən çox sayda insan var. Onun qurbanına çevrilənlər deyir ki, elə inandırıcı danışır. İşi elə asan qurur ki, qiymətlər də münasib olunca insan aldanır. İndi polis vətəndaşları aldadan fırıldaqçını axtarır. Bahalı mobil nömrələr sosial şəbəkədə ucuz qiymətə yerləşdirilir. Əslində isə bu, özünü tural və mətanət kimi təqdim edən bir dələduzun fırıldaq əməlidir. Bu yolla o, vətəndaşları aldadaraq pullarını mənimsəyir. Əvvəlcə vətəndaşdan beh tələb edir, sonra nömrəni əldə etmək üçün telefon mağazalarından birinə yönəldir. Əsl həqiqətdə elə bu zaman üzə çıxır. Mağazaya axın edən onlarla vətəndaş bir fırıldaqçının qurbanına çevrildiyini anlayır. Nömrə işlərinə mən baxıram. Dedim, bəs neçədir? Dedik ki, 500 manat. Ben fikirə getdim ki, bu necə 900-900-900-500 olur. Baxdım, bu arxiyyəni danışır da, bəli bir şey arxiyyəni. Ben başka bir nömrə təklif edirdi, 211-400-2500 var. Magazinin yanı logosu, hər bir şeydə, yəni tam normal şəkildə, tam yəni bir şey yok. Yani. Sonra dedim de şey, kart nömrəsi, mənə götürdük kart nömrəsini açtı. Göndərdim, dedi ki, bunun tədbiz olmalıdır məndə. Bu göndərilərdən sonra dedi ki, dəmin olması dükkana yaxınlaşardım. İçəriyə bir şəxs yaxınlaşdı ki, bizi Tural göndərib, biz onun kartına müəyyən bir summa pul ödəmişik. Burada nömrə var. Biz o nömrəni istəyirik götürək. Dedik ki, o adam bizdə işləmir, o adam sizi aldadı. Da bu variantdan demək olar ki, 7 aydır hər gün bizim mağazinə bir 5 nəfər, 10 nəfər adam gəlir. İnsanları aldadır, deyir ki, filan nömrə var. Amma təcili sürətdə mənim kartıma 200 manatımı, 500 manatımı, 1000 manat vurun ki, bron eləyin ki, o nömrə satılmasın. Biz müştərilərdən üzbəyüz oluruq. Əməlindən peşman olmayan dələduz, üstəlik mağaza sahibini də şantaj eləyir. Hər ay kartıma pul köçür, mağazanın adından istifadə etməyin. Bak, Daxili İşlər Nazirliyinin də diqqətindədir. Artıq həmin şəxsin axtarışına başlanılıb. Dələduzluq əməli törətmiş şəxslər 10 ildən 14 ilə qədər cinayət işi açıla bilər və azadlıqdan məhrum etməklə şəxs cəzalandırıla bilər. Qeyd olunan məsələ ilə bağlı hazırda araşdırma aparılır. Qısa bir müddət ərzində məsələ ilə bağlı hüquqi qiymət veriləcək. İnsanları aldadan dələduz barəsində hədə-qorxu ilə pul tələb etmə maddəsi ilə cinayət işi açılacaq. Məhəmməd Hacızadə, Pərviz Əliyev, Mirrəsul Cəfərov, ATV Xəbər.